Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugünləri mən sizlərlə toyuğun döş ətindən çox ləzzətli bir bükmələrin hazırlanmasını paylaşmaq istəyirəm. İnanın ki, bu bükmələri yediyiniz andan belə vurulacaqsınız. Çox dadlı və çox ləzzətli bükmələrdir. Hazırlamağınıza peşman olmayacaqsınız. Videoya keçməmişdən öncə, əgər videomu bəyənsəniz, videonun aşağısındakı like düyməsini basaraq kanalıma dəstək ola bilərsiniz. İndi isə keçək hazırlanma qaydasına. Öncəliklə içliyi hazırlayacağım. Bunun üçün 2 ədəd orta boy soğanı xırda-xırda doğrayıram. Üzərindən 6 xörək qaşığı yumru düyü əlavə edirəm. Üzərindən 1 armudu stəkanı ilə 1 xırdalanmış qoz əlavə edirəm. Yəni qozu xırda-xırda doğrayıb əlavə edirəm. Üzərindən yarım dəstədən də biraz az keşniş və şüyüdü doğrayıb əlavə edirəm. 4 xörək qaşığı gavalı turşusu əlavə edirəm. Siz gavalı turşusunu zoğal turşusu ilə də, alça turşusu ilə də əvəz edə bilərsiniz. Və 200 qram ərimiş kərə yağını da əlavə edirəm. Üzərindən duz, istiot və sarı kökü də zövqə görə əlavə edib və içliyi qarışdırıram. İçlik artıq hazırdır. İçliyi qoyuram bir kənara və langetləri hazırlayıram. Langeti hazırlamaq üçün toyuğun döş ətindən istifadə edəcəm. Bundan öncəki videolarımda da çox paylaşmışam sizinlə toyuq langetini necə hazırlayıramsa. Sadəcə toyuğun döş ətini tən ortasından 2-3 hissəyə, yəni nə qədər bacarsınızsa o qədər nazik hissələrə ayırmaq lazımdır. Gördüyünüz kimi çox nazik şəkildə ayırmaq lazımdır və sonra da ət döyənlə həmin nazik ayırdığım ətləri hissəyə ayırdıqdan sonra üzərini salafan klokla bağlayıb və ət döyənlə ta ki aça bildiyiniz qədər ət cırılmadan döyücələmək lazımdır ki, yaxşı-yaxşı tam, yəni nazik şəkildə langet alınsın. Ona görə çox nazik döyücələmək lazımdır ki, baxın, bükdüyünüz zaman rahatlıqla əti bükə biləsiniz. Hamısını eyni qaydada hazırlayıram. Langetlərin hamısını eyni qaydada açdıqdan sonra hər birinin içərisinə bir dolu xörək qaşığı içlikdən əlavə edirəm və rulet şəklində bükürəm. Əgər nazik açmışsınızsa langeti, yəni biraz balaca açmışsınızsa enindən, onda həmin langetin içərisinə bir çay qaşığı içlik əlavə edib bükmək lazımdır. Yəni elə etmək lazımdır ki, içlik langetin kənarlarından çıxmasın və eyni qayda ilə hamısını. Və gördüyünüz kimi 3 ədəd toyuğun döş ətindən 14 ədəd bükmə hazırladım. Və hazırladığım bükmələri saxsı qabın içərisinə yerləşdirib bişirəcəm. Siz əgər saxsı qabınız yoxdursa, adi qazanlardan istifadə edə bilərsiniz. Mən sadəcə bu cür özəl yeməkləri saxsı qablarda bişirməyə daha çox üstünlük verirəm. Bükmələrin hamısını qazana yerləşdirdim. Üzərindən nazik-nazik doğradığım heyvaları yığıram. Heyva ilə çox ləzzətli olur. Heyvanı alma ilə də əvəz edə bilərsiniz. Yeməyin suyunu hazırlamaq üçün 400 qram suya, yəni 2 xrustal stəkanla bir suya, bir dolu xörək qaşığı kəkli yota əlavə edirəm, yarım çay qaşığı. Sarı kök əlavə edirəm və 3 xörək qaşığı gavalı turşusu əlavə edirəm suyuna. Yaxşı-yaxşı qarışdırıb yeməyin üzərindən gəzdirirəm. Turşu ilə çox ləzzətli olur. Birdən yəni fikirləşərsiniz ki, turşu yemək necə dad verər, amma inanın ki, çox ləzzətli olur. Yəni hazırlamağınıza peşman olmayacaqsınız. Və yeməyimi sobada da hazırlaya bilərəm, qazın üzərində də hazırlaya bilərəm. Mən bugün qazın üzərində hazırlayacağım və qazanın qapağını bağlayıram və qazın üzərində warm hotda 1 saat ərzində bişirirəm. Yarım
saatdan sonra qazan qapağını açıram və yeməyin suyundan 3-4 xörək qaşığı götürüb kənarda 1 xörək qaşığı tomatla və yaxud da ketçupla qarışdırıb yenidən yeməyə əlavə edirəm. Bunu da məhz yeməyin rənginin daha gözəl və toyuğun döşətinin rənginin bir az da tündləşməsi üçün olunur. Sosunu da əlavə etdikdən sonra qazan qapağını bağlayıram və yarım saatda eyni az xodda bişirib yeməyimi qazın üzərindən götürəcəm. Yarım saatda keçdi və ümumilikdə 1 saat ərzində möhtəşəm yeməyim hazır oldu. İnanılmaz ləzzət, inanılmaz qoxu, inanın ki, heyva ilə kəkotunun ikisinin bir yerdə iyi, ləzzəti, qoxusu elə nəyə deyirsiniz? Dəyər. İndi mən bükmələrin də necə gözəl şəkildə bişdiyini, içərisinin necə pambıq kimi yumuşaq olduğunu sizə göstərəcəm. Gördüyünüz kimi 1 saat ərzində suyu yetərincə çəkilir və çox gözəl də yağa düşübdü. Heç bükmələri bıçaqla bölməyə ehtiyac da yoxdur. Çünki elə çəngəli vurduğunuz zaman ovulur. Çox gözəl şəkildə bişibdir. Çox ləzzətlidir. İnanın, hazırlamağınıza peşman olmarsınız. Bunu yemək kimi də süfrəyə təqdim edə bilərsiniz. Qarnir kimi də təqdim edə bilərsiniz. Yəni, bu sizin öz zövqünüzdən asılıdır. Özəl günlərinizdə, bayram süfrələrinizdə inanın ki, çox möhtəşəm görünəcəkdir. Həm də hər kəsin belə deyim də, ağız dadına uyğun olan bir yeməkdir. Mən bu cür yeməkləri tez-tez paylaşıram kanalımda. Baxmayanlar üçün də videonun alt bölümündə ətlə tümbəkinin, toyuğun döşəti ilə tümbəkinin necə hazırlanmasını ancaq içlik biraz fərqli şabalıtla necə hazırlayıramsa onu paylaşmışam. Baxmayanlar üçün videonun alt bölümündə linkini yerləşdirəcəm. Və ətin necə gözəl bişdiyini görürsünüz. Qozun necə ləzzətlə, xırçıltıyla ağızda ovulduğunu hiss edəcəksiniz yediyiniz zaman. Yəni, bir sözlə möhtəşəm bir yeməkdir və mütləq və mütləq şəkildə hazırlamağınızı tövsiyə edirəm. Öz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın. Əgər kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Əgər videonu bəyəndinizsə, videonun aşağısındakı bəyəndim düyməsini